Salam, hər vaxtınız xeyirli olsun. Günün aktual məsələlərinin müzakirə mərkəzi ATV Aktualda xoş gördük sizi. Aparıcınız mənim Aris Tarverdiyev. Prezident İlham Əliyevin Brüsselə səfəri və keçirdiyi görüşlər ictimai-siyasi gündəmin əsas mövzularındandır. Bu gündə məhz bu haqda danışacağıq. Azərbaycanla Avropa İttifaqı arasında tərəfdaşlığın möhkəmlənməsi baxımından mühüm əhəmiyyət kəsb edən bir sıra sahələr üzrə əməkdaşlıq prioritetləri bir daha nəzərdən keçirilən həmin görüşləri qonaqlarımızla birgə şərh edəcəyik. Beləliklə qonaqlarımız Milli Məclisin üzvü Millət vəkili Aydın Mirzəzadə və Milli Dirçəliş Hərəkatı Partiyasının sədri Millət vəkili Fərəc Quliyevdir. Xoş gəlmisiniz. Hər birinizi salamlayırıq. Aydın müəllim, biz bilirik ki, Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlərin tarixi daha əvvələ dayanır, amma Avropa İttifaqı şərf tərəfdaşlığı çərçivəsində münasibətlərimizin 10 illiyi tamam oldu. Qeyd olunduğu kimi, Prezident İlham Əliyev Brüsseldə mühüm görüşlər keçirdi və yubiley tədbirində iştirak etdi. Geridə qoyduğumuz 10 il Azərbaycana və Avropa İttifaqına nə verdi? Avropa İttifaqı ilə Azərbaycan arasındakı münasibətlər şərf tərəfdaşlığı proqramı imzalana qədər də var idi. Ulu öndər Heydər Əliyevin hakimiyyətə gəldiyi gündən və eyni zamanda cənab prezidentin seçildiyi gündən bu bir beynəlxalq nüfuzlu təşkilatla Azərbaycan münasibətləri daima yüksələn xətlə gedirdi. 10 il bundan əvvəl Avropa Birliyi onun coğrafi sərhədləri yaxınlığında yerləşən bir qrup ölkə ilə şərt tərəfdaşlığı proqramını hazırladı və imzaladı. Bu il 10 illik yubiley tamam olur və Brüsseldə keçirilən yubiley sammitində beynəlxalq təşkilat rəhbərliyi ilə proqramı imzalayan ölkə rəhbərləri keçirilən yola diqqət etdilər, qarşıda duran məsələləri müzakirə etdilər, Avropa Birliyi və bu ölkələr arasında əməkdaşlığın yeni formalarının axtarışı ilə bağlı fikir mübadiləsi edildi. Qeyd edim ki, Avropa Birliyi ilə bəzi ölkələr arasında artıq strateji əməkdaşlıq barəsində müqavilələr imzalanıb və eyni zamanda Azərbaycanla da gözlənilir. Yəni, bütün bu məsələlər nəzərdən keçirildi. Avropa Birliyi özünün coğrafi sərhədi yaxınlığında təhlükəsizlik və inkişaf zolağının olmasında çox maraqlıdır. Və qeyd edim ki, eyni zamanda həmin qrup ölkələr, o cümlədən Azərbaycan da belə əməkdaşlıqda və belə bir mühitin yaranmasında öz maraqlarını ortaya qoyublar. Fərəc müəllim, Avropa İttifaqı ilə Azərbaycan münasibətlərində hansı amil daha çox qabardılmalıdır? Biz bilirik ki, müxtəlif sahələr üzrə əməkdaşlıq olunur, Avropa Birliyinə üz dövlətlər arasında strateji tərəfdaşlıq haqqında sazişlər imzalanıbdır, enerji təhlükəsizliyi ilə bağlı əməkdaşlıqlar var. Bütün bu sadalarlıqlarında hansı amili, hansı sahəni ön plana çıxarmaq olar? Bilirsiniz, Azərbaycan bütün mərhələlərdə səmərəli tərəfdaş olduğunu sübut edibdir. İstəyir 96-cı ildə tərəfdaşlıq və əməkdaşlıq sazişindən sonra olan münasibətlər sistemi olsun. Bu münasibət sistemləri başlayanda Azərbaycanla bütün sahələrdə təbii ki, dialoqlar başladı, ticari məsələlərə baxıldı, dövriyyə məsələlərinə baxıldı və s. və bir zaman keçəndən sonra yaxın qonşuluq siyasəti məsələsinə baxıldı. Qonşuluq siyasəti dönəmində də əsasən iki mərhələ qoyulurdu. Bunun birisi yaxın dövr üçün, bir də orta dövr üçün planlar nəzərdə tutulurdu. Və o dönəmdə də Azərbaycan tərəfi bütün sahələrdə, xüsusən enerji sahəsində ümidləri doğrultdu və Azərbaycan tərəfinin münasibətləri başqa dövlətlərdən fərqli olaraq Avropaya yük gətirmədi, Avropanın üzərindən yük götürdü. Çünki həm Avropanın enerji təhlükəsizlik siyasətində oynadığı rol, həm ticarət dövriyyəsində Azərbaycanın yeri və mən sizə xatırladım ki, Avropa İttifaqının Azərbaycan ticarət dövriyyəsində yeri 37%-dən çoxdur. Və ixrac potensialının artıq olması, Azərbaycanın münbit bir bazar olması ona gətirib çıxartdı ki, Avropa İttifaqı Azərbaycanı həm də öz daxili bazarında yer ayırsın. Üçüncü mərhələ isə artıq bu sazişlə ki, bağlanır, yeni saziş hazırlanıb da artıq 400 səhifəli siz bilirsiniz, onun həyata keçməsi mərhələsində son hazırlıqlar gedir. Bu mərhələnin preambul hissəsi başlanıcında isə artıq Azərbaycanın həm insan, həm kapital, həm əmtəə dövriyyəsində, həm də xidmətlər dövriyyəsində dövriyyə girməsi gözlənilir ki, bu da Avropa üçün də çox əhəmiyyətlidir. Çünki Avropa İttifaqı özü gördü ki, Azərbaycanın vasitəsi ilə bir körpü olaraq da həm də digər ölkələrin artıq çıxışlar yaranır və təhlükəsizlik baxımından da bu məsələlər mühümdür. Yəni, bu mərhələ-mərhələ məsələlər getdikcə, Azərbaycanın son indi hazırlaşdığı müqavilə ilə bağlı olaraq tezislər ki, ortaya çıxır.
Onu göstərir ki, Avropa tərəfi Azərbaycana çox ciddi şəkildə müttəfiq kimi baxır və əvvəllər ifadə olunduğu kimi, ki bu 2009-cu ildən başlayaraq birmənalı şəkildə ifadə olunurdu ki, Azərbaycanla münasibətlərdə bizim Azərbaycan münasibətimiz strateji tərəfdaşlıq baxımından əhəmiyyətlidir. Yəni onlar bizi strateji tərəfdaş sayırlar. Və hesab edirəm ki, Rusiyadakı tədbirdə də xüsusi olaraq yer gəlmişəm. Təbii, təbii. Yəni artıq biz bir tərəfdaş kimi, ya deyək ki, məsəl üçün istər qonşuluq siyasətində olsun, istər şərq tərəfdaşlığı platformasında olsun, əməkdaşlıq başqa, amma artıq birmənalı şəkildə həm Avropa İttifaqına daxil olan dövlətlər özləri, xüsusən 9 dövlət aparıcı dövlət və bütövlükdə o qurumun özü Azərbaycanı strateji tərəfdaş adlandırması artıq məsələnin mahiyyətindən xəbər verir. Aydın müəllim, biz bilirik ki, son 15 ildə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin ədalətli tənzimlənməsi istiqamətində Azərbaycan hökuməti beynəlxalq ictimaiyyətdə müəyyən bir hüquqi baza formalaşdırıb ki, bu hüquqi bazanın əsas hissələrini də Avropa İttifaqının və Avropa Parlamentinin qəbul etdiyi sənədlər, qətnamələr, bəyannamələrdə öz əksini tapır. İstərdim ki, son toplantıya bir nəzər yetirək. Orada əgər belə demək mümkünsə, xırda bir diplomatik anlaşılmazlıq özünü bir üzə verdi və bu anlaşılmazlıqdan sui-istifadə halları, manipulyasiya halları müşahidə olundu. Ümumiyyətlə, Avropa İttifaqının istərdim üzv dövlətlərinin ərazi bütövlüyü prinsipinə necə yanaşması haqqında danışaq. Artıq birinci dəfə deyil ki, Ermənistan dünya üçün bir yalan toplusu hazırlayır və ən faciəlisi odur ki, sonradan o yalana özü inanmağa başlayır. Və bu sammitlə bağlı, hansındakı Azərbaycan və Ermənistanda iştirak edirlər, hər hansı bir yekun bəyannaməsinin imzalanması nəzərdə tutulmamışdır. Protokola görə sonda Avropa Birliyinin xarici siyasət işləri üzrə komissarı bir bəyanatla çıxış etməli idi. Və həmin bəyanata müəyyən əlavələrlə bağlı Azərbaycan ərazi bütövlüyü məsələsinin ora salınmasını təklif etdi. Digər təkliflər də oldu, ancaq bununla belə Avropa Birliyinin rəhbəri həmin bəyannaməni olduğu kimi saxlamağı qərar aldı. Burada şübhəsiz ki, Avropa Birliyində müəyyən dairələrin Ermənistanla münasibətləri pozmamaq, Ermənistanın bu dəqiqə mürəkkəb bir vəziyyətində yeni rəhbərliyini Avropa Birliyindən, Qərb dünyasından narazı salmamaq istəyindən rəli gedir. Bildiyiniz kimi, hakimiyyət dəyişikliyindən sonra Paşinyan indiyə qədər özünün xarici siyasət vektorunu müəyyənləşdirə bilməyib. O, gah bu, gah o birisi dünya mərkəzləri ilə alış-veriş etməyə çalışır. Və bu baxımdan Avropa Birliyi bu situasiyada Ermənistanı narazı salmamaq siyasəti. Əlbəttə, bu düzgün deyildir. Digər tərəfdən, nəzərə alsaq ki, onsuz da Azərbaycanla Avropa Birliyi arasında bağlanan strateji tərəfdaşlıq haqqında sazişdə Azərbaycanın ərazi bütövlüyünün tanınması mütləq qeyd ediləcək. Yəni, Avropa Birliyi istəsə də, istəməsə də bu faktda artıq öz imzasını təsdiq etmək olacaq. Ortada Avropa Parlamentinin, ortada Avropa Birliyi rəhbərliyinin, Avropa Şurası Parlament Assambleyasının, ATƏT-in və eyni zamanda BMT-nin Azərbaycan ərazi bütövlüyünün tanınması barəsində çoxsaylı bəyanatları və qərarlar vardır. Yəni, bu baxımdan hesab edirəm ki, Ermənistanın dünya ictimaiyyətini aldatmaq və güya ki, onların fəaliyyəti nəticəsində bəyannamənin imzalanmaması məsələ sadəcə olaraq ağ yalandır. Və eyni zamanda dünya mübarizədir. Həmişə öz həqiqətlər uğrunda mübarizə aparmaq lazımdır. Azərbaycan mövqeyini bildirdi. Azərbaycan strateji tərəfdaşlıq sazişində bu və digər maraqlı milli maraqlarımıza cavab verən bəndlərin salınmasına nail olur. Və ən əsası, reallıqda bugün torpağımızı işğal edən Ermənistan günü-gündən zəifləyir, əhalisi köçüb gedir, büdcəsi azalır, ölkədə bir stabil siyasi sistem qurmaq olmur. Bundan fərqli olaraq qonşu Azərbaycanda isə biz onun əksini görürük. Bir sözlə, bir erməni politoloqunun Yerevanda dərc etdiyi bir məqalədən bir statı gətirmək istəyirəm. O deyir ki, bizim Azərbaycan torpaqlarımızı tutmasının Ermənistana nə xeyri oldu? Biz bundan nə qazandıq? Belə bir sual verir. Hesab edirəm ki, bu sualı təkcə o yox. Bugün Ermənistanda az-maz reallığı qəbul edən hər bir erməni siyasətçisi özünə verir. Yer gəlmişkən bu sualı Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarov erməni jurnalistlər qarşısında qaldırmışdı ki, bu sualı özünüzə verin, bu müddət ərzində Ermənistan nə qazandı?
Fərəc müəllim, Aydın müəllim də qeyd etdiyi kimi Avropa İttifaqı ilə Azərbaycan arasında tərəfdaşlıq sənədinin imzalanması mərhələsi hazırda gedir, danışıqlar prosesi davam edir və ictimaiyyət tərəfindən ən çox müzakirə olunan mövzulardan da biri məhz budur. Bu sənəddə belə deyək, Avropa İttifaqının da Azərbaycanın münasibətlərini bu sənəd imzalandıqdan sonra hansı töhfələr verəcək və hansı sahələrin inkişafına səbəb olacaq? Bilirsiniz, indiyə qədər ki, münasibətlər sistemində onsuz da tərəflər, hər iki tərəf fayda götürürdü və bu bir ticarət terminlə desək, əlaqə saxlayanlar heç bir itirməməyə çalışırlar. Həm partnyorun istəyirlər qazanmasını, həm də özünün qazanmasında maraqlı olurlar. Və iki tərəf də məmnundur təbii ki, amma bundan sonra daha rahat şəkildə. Mən bayaq işarə elədim ki, həm insanın, həm kapitalların, həm əmtəlinin, həm xidmətlərin dövriyyə məsələsindəki rahatlaşmalar olacaqdır. Həm də Azərbaycan orada qoyulan müddəaların bir çoxunda dəyərlərdəki müştərək baxışlar sistemini ortaya qoyacaqdır. Bundan sonra Avropa Birliyinin daxili bazarında Azərbaycana yer ayrılacaqdır. Bunun özü də bir mühüm məsələdir. Onsuz da bir çox sahələrlə bağlı olaraq, xüsusən Azərbaycan indi post-neft dövrünü hazırlaşdığı bir zamanda, daha çox qeyri-neft sektorundan bağlı olaraq ki, ticarət dövriyyəmizdə Avropa İttifaqının yerini arayırıq. Bara bizim üçün çox mümkün bazardır və həm də biz özümüz onlar üçün mümkün bazarıq. İstəyir texnologiyaların alış-satışı olsun, istəyir orqanik məhsulların tərəfimizdən verilməsi məsələsi olsun və s. Yəni, bunun ən mühüm amili isə siyasi baxımdan, qazancdan söhbət gedir. Bayaqçı sualın içində də bir nüans yatırdı əslində. Ermənistan çabalamağına baxmayaraq, Azərbaycan tərəfinin bu məsələdən götürdüyü dividend göz qabağındadır. İndi hər hansı bir bəhanə ilə Azərbaycana böhtan atmağa çalışsalar da, oradakı əlaqələrə kölgə salmağa çalışsalar da, Azərbaycan tərəf haqqında məlumata, savaş haqqında məlumata Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstan üzrə nümayəndəsi nəzarət edir və mütəmadi olaraq monitorinqların nəticələrini o təşkilata verir. Onlar bilirlər nə baş verirlər. Son sənəddə Moldova, Gürcüstan, Ukrayna və Azərbaycan da vahid mövqedən çıxış eləməsi onu göstərir ki, Ermənistan və Ermənistan kimi dövlətlər bu məsələdə təşkilənirlər. Yəni bizim həm iqtisadi cəhətdən xeyli dərəcədə burada mənfəətlərimiz gözlənilir. Təbii ki, tərəfdaşımıza da biz mənfəət vermək şərti ilə həm də siyasi dividendlərimiz özünü göstərir. Azərbaycan unitar dövlət, Azərbaycan bu dövlətlə münasibət sistemi qurursa, təbii ki, o sistem Avropa İttifaqı və ona daxil olan böyük dövlətlər beynəlxalq millətlər təşkilatına qəbul olunan anda qəbul olmuş sərhədlər daxilində Azərbaycan münasibəti sərgilir və başqa formada da bir münasibət ortaya qoya bilməz Ermənistanın nə danışmağından asılı olmayaraq. Ona görə bizim o turbinadan həm istifadə eləməyimiz ki, bunu məsəl üçün cənab prezident oradakı çıxışlarında mən fikir verdim ki, istənilən sahə ilə bağlı danışıqlarda sonda mütləq Dağlıq Qarabağ ilə bağlı məsələyə toxunurdu və məntiq olaraq izah edirdi ki, Şam yeməyində də xüsusi olaraq məntiq olaraq izah edirdi ki, məsələn, biz indi verdiyimiz fayda, məsələn, 5 ballıdırsa, əgər bu müharibə olmazsa, biz daha çox, 2 qat artıq, 3 qat artıq, biz daha çox fayda verə bilərik. Və yaxud da Azərbaycan özünün böyük potensialını hərbə yönəltmək əvəzinə istehsal sahələrinə yönəldib sizin qoyduğunuz istədiyiniz tələblərlə bağlı olaraq daha ciddi şeylər verə bilər ki, və buna mane olan bir faktor var. Bu element Ermənistandır və mən buradan bir şey də deyim ki, amma Avropa Birliyi də ona daxil olan böyük dövlətlər də gərək əllərində olan alətlərdən istifadə eləsinlər və Ermənistanın bu məsələdə tamamən bir qılafa salsınlar ki, maneə törədə bilməsin. Yəni Ermənistan bu cür at oynatmaqla və yaxud da işğalçı ola-ola Azərbaycan kimi dövlətlə bərabər bir masaya gedib oturması da Avropa İttifaqı üçün də üz qarası məsələsidir. Bu məsələlərdə dolayısıyla və yaxud da birmənalı şəkildə dəfələrlə Azərbaycan Xarici İşlər Naziri tərəfindən və prezident tərəfindən ortaya qoyulubdur. Yəni o turbinadan bizim bu gün istifadə eləməyimiz həm Azərbaycanda sadə vətəndaşın büdcəsinə kömək edəcəkdir, həm də böyük ailəmiz olan Azərbaycan dövlətinin siyasi və iqtisadi çıxarları üçün çox əhəmiyyətli məsələdir. Aydın müəllim, ötən il, yəni 2018-ci ildə Prezident İlham Əliyevin Brüsselə səfəri zamanı Avropa İttifaqının mənzil qərargahında paraflanmış tərəfdaşlıq prioritetləri sənədi imzalandı və o sənəddə Azərbaycanın ərazi bütövlüyü xüsus olaraq öz əksini tapdı və sizin də qeyd etdiyiniz kimi Avropa Birliyi ilə imzalanacaq yekun sənəddə də bu öz əksini tapacaq və bu münaqişənin həllində Azərbaycan tərəfi üçün hansı üstünlüklər verəcək? Birincisi qeyd edim ki, Ermənistan çox çalışır ki, işğal etdiyi torpaqları hansısa bir beynəlxalq status ala bilsin.
beynəlxalq hüquqda onun o torpaqları tutmasına bir haqq qazandıran bir istinad nöqtəsidir. Amma bu ona deməli alınmır. Digər tərəfdən torpaqlarımızın geri qaytarılmasını istəyiriksə, bütün variantlardan və bütün texnologiyalardan istifadə etməliyik. Və burada hüquq və siyasət momentləri də çox böyük rol oynayır. Biz beynəlxalq təşkilatların Azərbaycan ərazi bütövlüyünün tanındığını vurğuluyuruq və bu zaman Ermənistanın siyasi manipulyasiya etmək imkanları azalır. Digər tərəfdən bu məsələnin daima dünya siyasətinin gündəmində saxlanmasına nail oluruq. Eyni zamanda digər variantlarla torpaqlarımızı işğaldan azad etmək üçün çox güclü hüquqi və siyasi zəmin hazırlayırıq. Və qeyd edim ki, Ermənistan bütün sahələrdə Azərbaycana uduzduğunu vaxtaşırı etiraf edir. Bu həm siyasətçilərin etirafında, iqtisadçıların etirafında, hətta onların generallarının etirafında var. Hesab edirəm ki, Azərbaycanın beynəlxalq birlikdə özünün ərazi bütövlüyünü daima böyük dövlətlərin, beynəlxalq təşkilatların gündəlik siyasətinə daxil etməsi bunun apardığımız diplomatik fəaliyyətin nəticəsi kimi qiymətləndirmək olar. Fərəc müəllim qeyd olundu, Aydın müəllim qeyd etdi, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin hansı istiqamətdə təsir göstərəcək? Biz deyə bilərikmi ki, bu 10 illiklə bağlı görüşdə Prezident İlham Əliyevin iştirak etməsi son imzalanacaq yekun Avropa İttifaqı Azərbaycan arasında yekun sənəd, eyni zamanda qarşılıqlı səfərlər, Avropa İttifaqının Azərbaycana diqqəti, ticarət dövriyyəsi bu kimi amilləri nəzərə alıb deyə bilərikmi, Azərbaycan xarici siyasətində Avropa əsas prioritetlərdən birini təşkil edir? Əlbəttə, bilirsiniz, bu sənədlər imzalandıqdan sonra bir başqa yanaşma da Avropa İttifaqı tərəfindən gözlənilir. Çünki mənfəət və özünün mənafələri baxımından da Avropa İttifaqı bölgəyə fərqli baxacaqdır. Tutaq ki, Ermənistan üzərindən Avropanın burada maraq və mənfəətləri nədən ibarətdir? Bəlkə Ermənistan bunu günlərlə fikirləşsə ortaya bir şey qoya bilməz. Amma Azərbaycan üzərindən olan mənfəət və maraqları var da Avropa İttifaqının təbii ki və ona daxil olan dövlətləri. Ona görə burada sabitliyin olması və daimi sabitliyin, sülhə söykənən və ədalətli statistikonun bərpasından sonra olan bir sabitlikdə maraqlıdırlar ki, böyük projelərin, inteqrasiya zamanı qoyulan böyük investisiyaların və götürəcəyi xeyli faydaların təhlükəsizlik təmin olunsun. Ona görə Avropa İttifaqı tərəfindən də bundan sonra biraz məsələlərə daha net şəkildə münasibət bildiriləcəyini mən hesab edirəm gözlənilir və açıq şəkildə artıq bundan sonra Ermənistana öz yerini göstərmək çabaları olmalıdır. Əlbəttə, bizim xarici diplomatiyada bunun üzərində xeyli dərzdə işləməlidir və Azərbaycan cəmiyyətinin daxilində də çox ciddi şəkildə birlik olmalı və bütün hallarda bizim heç bir güzəşt tutmayacağımız da bəyan olunandan sonra buraya formalaşacaqdır. Bu çox mühüm məsələlərdən birisidir. Amma hər halda bizim Qarabağ siyasətimizlə bağlı olaraq bağlanacaq sazişin çox böyük əhəmiyyəti var. Əvvəla bu bir münaqişə deyil, bu Ermənistan-Azərbaycan müharibəsidir. Burada Dağlıq Qarabağda yaşayan erməni əsilli azərbaycanlılar özləri də girov vəziyyətindədirlər və onların iradəsindən asılı olmayan bir rejimi orada Ermənistan işğalçı dövləti qrupdur və ətraf ərazilərdə işğal eləyibdir. Yəni mən həmişə deyirəm ki, bu necə ola bilər ki, orada olan Dağlıq Qarabağdakı ermənilər bu prosesi yaratsınlar ki, Dağlıq Qarabağdan bir neçə yüz kilometr kənarda Naxçıvanın bir kəndi işğal altına salınıbdır və yaxud da ki, Qazağın bir kəndi işğal altına salınıbdır. Bunu Dağlıq Qarabağda yaşayan erməni əsilli azərbaycanlıya nə qədər aidiyyatı var? Yəni, bu bir müharibədir, Ermənistan tərəfindən törədilmiş müharibədir və Cənub Qafqazda sabitliyi pozan bu məsələdə də element olaraq günahkar tərəfdə Ermənistandır və bizim bu müqavilədə də bir neçə bəndlərdə dəfələrlə bölgədə sabitliyin olması və Azərbaycanın haqların tanınmasından bağlı müddialar vardır və hesab edirəm ki, gələcəkdə Ermənistanın bu rolunun, mənfi rolunun aradan qaldırması üçün də təpkilər artmalıdır. Aydın müəllim, xüsus olaraq vurğulandı ki, Avropa İttifaqı ilə Azərbaycan arasında imzalanacaq sənəd həm də ticarət tərəfdaşlığını daha da möhkəmləndiriləcək. Xüsusilə də Azərbaycan iqtisadiyyatı üçün böyük töhfələr vermiş olacaq. Bununla biz deyə bilərikmi ki, Azərbaycan artıq Cənubi Qafqazda Avropa İttifaqı üçün ciddi bir ticari tərəfdaşa çevrilməkdədir? Avropa Birliyi və eləcə də dünya bunu günü gündən daha çox dərk edir. Əgər əvvəllər Azərbaycan sadəcə olaraq neft və qaz ixracatı ilə Avropa bazarında tanınırdısa,
Azərbaycan qeyri-neft sektorunu inkişaf etmək artıq digər sahələrdə də özünün iştirakını təmin edə bilər. Eyni zamanda Azərbaycan neftin satışından aldığı kapitalın bir hissəsini Avropa bazarında uğurla yerləşdirə bilər. Yəni, hesab edirəm ki, bugün Azərbaycanla Avropa Birliyi arasında hər iki tərəfin maraqlarına cavab verən, hər iki tərəfi iqtisadi səmərə verən kifayət qədər çox layihələr var. Azərbaycan bazarı Avropa kapitalı, Avropa şirkətləri üçün açıqdır. Bu, həm neft sektoru, eyni zamanda qeyri-neft sektoru üçün ola bilər. Azərbaycan məhsulları Avropa bazarında öz yerini tuta bilər, Azərbaycan kapitalı orada yerləşdirə bilər. Həmçinin hər iki tərəf qarşılıqlı hörmət əsasında üçüncü ölkədə birgə yatırım edə bilərlər. Yəni, bütün bunların hamısı mümkün olan variantlardır. Və imzalanması gözlənilən strateji tərəfdaşlıq sazişində bütün bu məsələlər öz əksini tapacaqdır. Hesab edirəm ki, Avropa Birliyi bugün Cənubi Qafqazın iqtisadiyyatının mütləq hissəsini özündə birləşdirən Azərbaycanla bir çox sahələrdə, o cümlədən iqtisadiyyat sahəsində sıx əməkdaşlıq qurmaqda çox maraqlıdır. Fərəc müəllim, ictimaiyyətdə, yəni xüsusilə də belə deyək, özlərini müxalif adlandırılan bəzi düşərgələr tərəfindən tez-tez belə bir iddialar səsləndirilir ki, Azərbaycan dövləti, Azərbaycan hökuməti Avropa İttifaqı ilə imzalanacaq sazişin bəzi müddəalarını geniş ictimaiyyətə açıqlamalıdır. Siz razısınızmı bu fikirdə? Ümumiyyətlə, beynəlxalq təcrübədə, diplomatiyada belə bir praktika varmı, belə bir təcrübə varmı ki, imzalanmamış bir sənədin müddəaları geniş ictimaiyyət üçün açıqlansın? Bir müxalif partiyanın təmsilçisi kimi sizin bir mövqeyinizi öyrənmək istərdim. Biz parlamentdə müxtəlif məsələlər müzakirə edəndə, hətta cəmiyyətdən tələb olmayanda belə biz onların ictimailəşməsini və ya müzakirə çıxarmasını özümüz istəyirik və onun müzakirəsini orada qururuq. Bu məsələ ilə bağlı olaraq da qapalı bir şey yoxdur. Sadəcə olaraq, sadəcə paraqvanından sonra, ratifikasiya olunandan sonra təbii ki, ictimaiyyətə açıqlanacaqdır. Müzakirə səviyyəsində, vəziyyətində olan bir sənətin indidən müzakirə çıxarılması və cəmiyyətə təqdim olunması absurddur. Bu, doğru bir şey deyil. Və mən hesab edirəm ki, Azərbaycan tərəfinə ki, o şey şamil olunubdur ki, daha çox bu sənət üzərində Azərbaycan tərəfi işləyir. Azərbaycan tərəfi təbii ki, dolayısıyla sonuc olaraq da bütün davranışlarını və hüquqlarını, konstitusiyasını, qanunlarını beynəlxalq konvensiyalara uyğunlaşdırmaqda davam edir, kamilləşir. Bu sənədlər də öz əksini tapır. Orada da mühüm müddəalardan birisi aşkarlıqdır. Biz aşkarlıqdan çəkinən bir dövlət olmamışıq və burada dəfələrlə göstərmişik. Müxalif deyəndə ki, əslində mən biraz radikal müxalifət ifadəsini qəbul eləmirəm. Mən Azərbaycanda müxalifətin iki bölgüsünü qəbul edirəm. Milli demokratik düşərgə və antimilli düşərgə var ölkədə. Kimin hansı düşərgədə olmasına asılı olmur, Azərbaycanın milli maraqlarına uyğun olan məsələləri müdafiə edirsə, təbii ki, bu doğru bir davranış sayılır və bu gündə ortaya qoyulmuş bu sazişi əleyhinə getmək, qarşı çıxmaq tamamilə yanlış bir məsələdir. Bu artıq dövlətin fəaliyyətində milli məsələlərə müxaliflik nümayiş olunur. Bu artıq hakimiyyət uğrunda savaşda müxalifətçilik deyil, dövlətə müxalifətçilikdir. Ona görə mən bunu bu qəbilə müxalif partiyaların fikri kimi yox, bir dəstə adamın kiminsə fikrini Azərbaycan-Avropa İttifaqı münasibətlərinin sağlamlaşmasının davam etməsində marağı olmayanların maşası kimi qəbul edirəm və onların dedikləri fikirlərində heç bir əhəmiyyəti olmadığını düşünürəm. Dünən nə qədər Avropa İttifaqı ilə yaxşı münasibətləri tələb edib bugün bu münasibətlərə kölgə salmağın özü artıq bulanıq su yaratmaq və balıq tutmaq iddiasından xəbər verir. Amma normal şəkildə müxalifətdə olan bütün milli demokratik düşərgədə olan hər kəs və siyasətlə məşğul olmayan da hər kəs Azərbaycanın geniş perspektivləri üçün bu müqavilənin əhəmiyyətini dərk eləyir və dəstək verməyə təbii ki, hazır. Aydın müəllim, sizin fikirlərinizi alaq. Mən həmkarımın dediyi fikirlərə razıyam. Hesab edirəm ki, Azərbaycanın maraqları indiki hakimiyyət tərəfindən çox yüksək şəkildə qorunur. Qoy bizə müxaliflik edən, opponentlik edən şəxslər bir dənə indiyə qədər imzalanmış sənəd göstərsinlər ki, həmin sənəddə Azərbaycan maraqları qorunmayıb və yaxud da Azərbaycan bir tərəfli qaydada qarşı tərəfə güzəşdə gedir. Bu məqamlar yoxdur. Və sadəcə olaraq bu məsələdə hələ imzalanmamış saziş barəsində siyasi spekulyasiya etmək istəyən, siyasi xal yığmaq istəyən və özünü vətənpərvər kimi göstərmək istəyənlər var. Amma çox maraqlıdır, vətənpərvər kimi göstərmək istəyən dairələr nədənsə xarici ölkələrin Azərbaycandakı səfirlərlə görüşdə, beynəlxalq tədbirlərdə Azərbaycan torpaqlarının işğala məruz qalması, ərazi bütövlüyümüz məsələsini heç vaxt gündəmə gətirmirlər. Ya onlar xaricdən, havadarlarından tapşırıq alıblar ki, belə bir mövqeyi heç vaxt sərgiləməsinlər və yaxud da ki, bu məsələdə siyasi xal götürüləsə, ərazi məsələ yoxdur.
Azərbaycanın taleyi bu gün etibarlərlərdədir və Azərbaycan bütün məsələlər, o cümlədən ərazi bütünlüyünün təmin edilməsi məsələsini xalqın maraqlarına uyğun olaraq, tarixi gerçəklikdən irəli gəlirək mütləq həll edəcəkdir. Minnətdaram hər birinizə. Çox sağ olun. Təşəkkür edirik ki, mövzu ətrafında müxtəlif aspektlər üzrə geniş fikir mübadiləsi apardınız, fikirlərinizi bizimlə tamaşaçılarımızla bölüşdünüz. Çox sağ olun. Belə, ATV Aktual bu məqamda sona çatır. Xatırladım ki, biz bugün ATV Aktualda Brüsseldə keçirilmiş Şərq Tərəfdaşlıq Proqramının 10 illiyi ilə bağlı yubiley toplantısı, eləcə də Avropa İttifaqı və Azərbaycan münasibətlərini müzakirə edirdik. Bizə baxdığınız üçün təşəkkür edirik. Gələn həftənin ikinci günü eyni vaxtda, yəni 23:00-da daha bir aktual mövzunun müzakirəsi ilə qarşınızda olacaq. Baxmağı unutmayın. Salamat qalın.